Şəkildə qrafikdə verilmiş parabolanın təpə nöqtəsinin koordinatlarını tapın. İlk öncə parabolanın apsisi, təpə nöqtəsinin apsisi, yəni x bərabərdir m. Parabolanın həm də simmetri oxu olduğu üçün, deməli m x1 ilə x2-nin orta nöqtəsi olacaqdır. Və o da bərabərdir mənfi 2 üstə gəlinsin 4 bölünsün 2. 2 bölünsün 2 alınır 1. Deməli m 1-ə bərabərdir. Parabolanın müxtəlif verilmə şəkilləri var idi. Yəni yaza bilərik bunu. Y bərabərdir ax kvadrat üstə gəl bx üstə gəlsin c şəklində ola bilirdi. Y bərabərdir a vurulsun x çıx m mötərizə kvadrat üstə gəl n şəklində ola bilirdi. Və y bərabərdir əgər tənliyin kökləri verilmişdirsə və ya x1, x2 varsa burada görürük ki 2 dənə kök var. Yaza bilərik x çıxılsın x1 vurulsun x çıxılsın x2 şəklində qeyd edə bilərik. Üçüncü yazdığımız şəkildən formadan istifadə edək. Belə ki, x-in yerinə 0 olduqda y bərabərdir mənfi 8 olduğunu görürük buradan. Yəni y oxunu kəsdiyi nöqtəmiz mənfi 8-dir. Deməli, gətirib bu ifadəni yerinə yazaq. Mənfi 8 bərabərdir a vurulsun 0 çıxılsın mənfi 2 olacaq 0 üstə gəl 2 0 çıxılsın 4. Burada mənfi 8 bərabərdir a vurulsun 2 vurulsun mənfi 4. Yəni alaraq ki a da bərabərdir 1-ə. Belə ki 2-ni mənfi 4-ə vurdu. Mənfi 8 ilə mənfi 8 yaxsarıb aparsaq a 1-ə bərabər olar. Deməli m-i 1 tapmışdıq. A da 1-ə bərabərdir. Gətirib ikinci düsturda yerinə yazsaq biz m-i də tapa bilərik. Bu hissəni silim. Deməli a bərabərdir 1, m bərabərdir 1 tapmışıq. Və yenə də həmin nöqtədən istifadə edə bilərik. Belə ki, mənfi 8 bərabərdir 1 vurulsun x 0 olaraq qeyd edəcəyik. X 0-dır. Deməli 1 vurulsun 0 çıxılsın 1-in mötərizə kvadratı üstə gəl n. Mənfi 8 bərabərdir 1 vurulsun mənfi 1-in kvadratı 1 eləyir. 1-i də 1-ə vursaq 1 alınır üstə gəlsin n. Deməli n də bərabərdir mənfi 8 çıxılsın 1. N bərabərdir mənfi 9. N mənfi 9-dur. M də 1-ə bərabərdir. Birinci həmişə M, sonra N gəlir. Yəni birinci apsis, sonra ordinat gəldiyi üçün 1 mənfi 9.